Vaxtınız xeyir, RTV kanalının daimi izləyiciləri. Bu dəfə də Palata 103-də peşəkar qonağım, gözəl bir cərrah, peşəkar cərrah Günəş xanım Piriyevadır. O 2009-cu ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirmiş. 2010-cu ildə internatura təhsilini başa vurduqdan sonra ümumi cərrahi ixtisasına yiyələnmişdi. Pasiyent məmnuniyyətini və təbii estetik nəticələri əsas prioritet hesab edən Günəş Piriyeva həm funksional, həm də estetik cərrahiyyə istiqamətində uğurlu fəaliyyətini davam etdirir. Xoş gəlmisiniz, doktor. Xoş gördük Türkan xanım. Necəsiz? Sağ olun. Siz necəsiz? Çox yaxşı. Çox təşəkkür edirəm növbəti dəvətinizə görə. Çox sağ olun. Xoşdur sizi hər zaman görmək. Çünki siz bizim tanıdığımız ən gözəl həkimlərdən birisiniz. Çox və sağ olun. Sizin kimi həkimləri tamaşaçılara təqdim etməkdən yalnız zövq ala bilərik. Çox sağ olun. Çox təşəkkür Doktor, edirəm. bir əməliyyatın uğurlu olmasında həkimdən başqa pasiyentin rolu nə qədərdir? Türkan xanım, mənə görə əməliyyatın uğurlu olmasında həkimlə pasiyentin bərabər nisbətdə rolu var. Çünki istər bu əməliyyatdan öncə üçün, istər də sonrası üçün belə düşünürəm. Yəni hər pasiyentin hər istəyinə əməliyyatla cavab vermək olmur. Ola bilər ki, onun istədiyini biz onun istədiyi əməliyyatla əldə edə bilməmək. Və əməliyyatdan öncəki söhbətlərimizdə pasiyentlə razılaşa biliriksə, o bizi anlaya bilirsə, bu sonda uğurlu nəticədə çox böyük rol oynayır. Eyni zamanda da əməliyyatdan sonra artıq bizim pasiyentdən tələblərimiz nə dərəcədə yerinə yetirilir, uğurlu nəticə ondan çox asılı olur. Ona görə də hər ikimiz yəni bu mövzuda bərabər nisbətdə məncə məsuliyyət daşıyırıq. Həm pasiyent, həm cərrah. Cərrahiyyədə risk anlayışı necə qiymətləndirilir? Hər əməliyyat riskdir, yoxsa? Cərrahiyyədə risk anlayışı əslində çox geniş bir anlayışdır. Bəli, bütün əməliyyatların az və çox riskləri var. Bura həm əməliyyat zamanı, əməliyyatdan öncə pasiyentin əməliyyata hazırlanması və yaxud da pasiyentin əməliyyata göstərişli olub-olmaması, təkcə onun arzuladığı tutaq ki, görünüşə görə yox, həmçinin öz sağlamlığına görə. Ola bilər ki, pasiyent həmən əməliyyata göstərişlidir, öz dərisinin formasına görə, sağlanmasına görə, quruluşuna görə, amma bədənin formasına görə, amma özünün sağlamlığı buna yol vermir. Ona görə də həmən əməliyyat riskli əməliyyatlar sırasına daxil ola bilər. Bütün əməliyyatlarda az da olsa risk var düşünürəm, amma ən böyük əməliyyatlarda da ən böyük risklər var. Bəli, komple əməliyyatlarda çox böyük risklərlə qarşılaşa bilərik. Xəstənin komple yaşına əməliyyatlar dedikdə nəyi nəzərdə tutur? Bir vaxtda eyni gündə pasiyent üzərində 1, 2 və 3 sayda nahiyədən bəli söhbət gedir. Əməliyyat icra edərsək, burada hansısa bir risklə qarşılaşırıq. Məsəl üçün ikincili yara sağalmalarımız ola bilər olsun, əgər yara sahəsi, kəsik sahəsi böyükdürsə. Ümumiyyətlə risk faktorları dedikdə Türkan xanım o qədər geniş bir anlayışdır ki, pasiyentin yaşı həmən risk faktoruna aiddir, pasiyentin çəkisi aiddir, pasiyentin sənə qədər olan əməliyyat sayı, həmən gün arzuladığı əməliyyat sayı daxildir. Məsəl üçün damar problemləri varsa, əməliyyatdan sonra tələb olunanları, yəni bu biraz psixoloji durumu da bizim üçün bir risk faktoru ola bilər. Ola bilər ki, pasiyent əməliyyatdan öncə söz versin ki, tələb olunan hər şeyi yerinə yetirəcək. Məsəl üçün, abdominoplastik əməliyyatlarında biz adətən o gərmə əməliyyatıdır deyə pasiyentlərin dikəlməyinə icazə vermirik. Ola bilər ki, pasiyent bizə desin ki, doktor, siz necə deyirsiniz, elə olacaq və biz səhər gəlib stasionarda gəzən vaxtı görə bilirik ki, xəstə dam dikəlib, bu yaraya çox aşırı bir gərginlik verir. Və yaxud da tütün məmulatlarından istifadə edən xəstələr bizim əməliyyatlarımızda kəskin əks göstərişdir və bunu əməliyyat planlamasında pasiyentlə söhbət edib aşkarlayırıqsa, bu əməliyyatı biz bir müddət ertələyirik və ondan xahiş edirik ki, əməliyyatdan sonra yaraların sağalması sürəsində tütün məmulatlarından istifadə etməsin, ancaq xəstə buna əməl etməyə bilər. Mən həmişə pasiyentlərə deyirəm ki, siz
xəstəxanadan çıxıb evə gedəndə sizi sevən yaxınlarınız, dostlarınız hərəsi əlinə bir tort alıb, sizi şirniyyat alıb, sizi görməyə gələcək. Siz inanın ki, o sizin üçün deyil, evdəkilər üçündür. Çünki şəkər qəbulu yaraların sağalmasını biraz gecikdirir. Ümumiyyətlə, mən həmişə karbohidrat qəbulu, ona görə pasientlərə həmişə deyirəm ki, o tortu sizə gətirmirlər, evdəkilərə gətirirlər. Yeməyin. Onu yeməyin, bəli. Həmişə məni bu sual maraqlandırıb. Yaxşı cərrah hansı xüsusiyyətlərə sahib olmalı və yaxud da biz yaxşı cərrahı nə ilə təyin edirik? Mən düşünürəm ki, yaxşı cərrah, bilirsiniz, tutaq ki, mən öz profilimdən, öz sferamdan danışıram. Mənim üçün düzgün və yaxşı cərrah odur ki, əgər gələn pasient üçün, sənə müraciət edən pasient üçün bu əməliyyata göstəriş yoxdursa və yaxud da pasientin arzuladığı əməliyyatı sən həmən əməliyyat nəticəni həmən əməliyyatla ona verməyəcəksənsə, həmin günü həmən xəstəyə yox demək. Birinci növbədə mən düşünürəm ki, cərrah yox deməyi bacarmalıdır. Bəli. Və hər şeydə bunun ardınca başlayır. Əgər orada az faizdə olsun bir səhv olursa, gələcəkdə çox böyük problemlər olur. Yəni orada o boşluq varsa ki, bu pasiyentə bu əməliyyat bu gün və yaxud da digər gün, həmən həftə, həmən ay, bu çəkidə, bu yaşda göstərişli deyil və cərrah ona vaxtında demədi. Mən hər gün özümə bunu düşünürəm, fikirləşirəm və buna əməl etməyə çalışıram. Ondan sonra gəlir, cərrahı digər cərrahdan nə fərqləndirə bilər? Cərrah daha mənə elə gəlir ki, daha təcrübəli olmalıdır, təcrübəsini hər gün artırmalıdır. Əməliyyatxanada cərrahiyyə profili elə bir sənətdir ki, elə deyərdim sənətdir ki, burada təcrübə çox böyük rol oynayır. Cərrah ürəkli olmalıdır, cərrah vaxtını pasiyentə kifayət qədər sərf etməlidir. Yəni bunlar bizi bir-birimizdən fərqləndirir. Hansımızsa daha az, kimsəkindən daha çox olmaq şərti ilə. Doktor, bəs həkim üçün ən çətin seçim etməkdir yoxsa etməməkdir? Bir ədəbiyyatdan mən bir dənə bizim öz işlərimizdən olan əməliyyatdan bir dənə cümlə oxumuşdum çoxdan. İndi çox illər öncə oxumuşdum. Süd vəzi cərrahiyyəsindən məşhur yazarlardan biri yazmışdı, cərrahlardan biri yazmışdı ki, ən gözəl pasiyent gedən pasiyentdir. Yəni xəstə gəlib, sən tərəddüdlə danışmısan və o səni məcbur etməyib, gedib. Mən onu neçə il qabaq oxuyanda o qədər də fərqinə varmamışdım. İndi düşünürəm ki, çox gözəl sözdür. Yəni o həmin günü gedibsə, həmin günü həm həkim üçün də, xəstə üçün də ən xeyirlisi olub. Yəni ən gözəl ki, o gedib və sən ona əməliyyat edib onun daha böyük problemlərə salmamısan. Etmək, etməmək, düşünürəm ki, etməmək bayaq dediyimə qüvvət, etməmək bizim üçün daha çətindir. Bunu belə real olanı budur. Çünki sizin işiniz etməkdir. Bizim işimizdir, bizim işimiz etməkdir. Biz hər tərəfli istəyirik ki, o əməliyyatı edək. Mənə görə, yəni bir cərrah kimi düşünürəm ki, ən səmimi bu olar ki, etməmək daha çətindir. Amma etməməyi də bacarmaq lazımdır. O qərar anında düzgün verilməlidir. Bəli. Heç peşman olduğunuz və kaş ki, bu əməliyyatı icra etməsəydim dediyiniz? Var, elə hallar olur, bugün də olur, illər qabaqda olub. Ən çox əməliyyatın protokolunda, texniki icrasında belə kaşkilərim olsa da çox az olub bir cərrah kimi ki, bunu düz etməmişəm, kaş ki bunu edərdim. Yox, amma əməliyyatdan öncə pasiyentin psixoloji durumunu düzgün qiymətləndirmədiyim olub və əməliyyatdan sonra bu məni və onun yaxınlarını, ailə üzvlərini çox incidib, narahat edib və həmən xəstə barəsində düşünmüşəm ki, gərək etməzdim. Və yaxud da ola bilər ki, hansısa bir implant yerləşdirəndə onun ölçüsündə mi düşünə bilərik biz ki, daha böyük, daha balacan istifadə eləyə bilərdik, belə şeylər olur.
və yaxud da o da çox tez-tez olan hallardan biridir, onu da deyəcəm. Düzdür, burada bizim davamız pasientlərlə olur, yəni çox deyirik. Məsəl üçün, mən çox düşünə bilərəm ki, kaş ki, pasiyenti daha çox arıqladıb əməliyyata alsaydım. Mənim bir cərrah kimi ən çox da estetik əməliyyatlarda ümumiyyətlə həmişə pasiyentlərə dediyim odur ki, gərmə əməliyyatlarında pasiyent nə qədər çox çəki atır, o qədər çox gözəl nəticə əldə edirik. Və yaxud da tutalım ki, sinə əməliyyatlarıdır, pasiyent çəkisini tam atsın ki, əməliyyatdan sonra çox arıqlamasın ki, düşməsi və yaxud başqa qol gərmə, bud gərmə. Yəni, çəki ilə əməliyyatdan sonra çəkini oynatmaqdansa, çəkini fərqləndirməkdənsə əməliyyata qədər bunu eləmək lazımdır. Bəzən orada kaşkilərim olur ki, daha bu çəkidə alardım. Kaş ki, mən bu pasiyenti bu çəkidə əməliyyata alardım, düşündüklərim olur, bəli. Estetik cərrahiyyə bugün çox aktual mövzudur. İstəyərdim daha çox indi artıq ondan danışaq. Uğursuz estetik əməliyyatların sayı bugün nə dərəcədə çoxdur və yaxud da ötən illərə nisbətən azalıbmı? Ümumiyyətlə, bu sahədə nələr baş verir? Bu sahədə əslində mənə görə çox gözəl bir hal baş verir bugün. Artıq həcmli xanımların hansısa bir əməliyyat vaxtı, hansısa bir nahiyənin həcmləndirməsi artıq yavaş-yavaş dəbdən düşüb. Ona görə tələbat məni çox sevindirir. İri ölçülərdən söhbət gedir. Bəli, bu bir zamanlar çox dəbdə idi. Çox dəbdə idi və bu dəbdən düşür deyə əlbəttə ki, gözəl xanımlarımız artıq onu tələb etmirlər. Bəs onun yerinə nə tələb edirlər? Onun yerinə daha incə bel, vaxtı ilə böyük həcmdə qoyulmuş implantların dəyişilməsi daha kiçiyinə və yaxud da bir neçə il qabaq yağ köçürməklə tutaq ki, həcmli bir əməliyyat olunubsa, həmən həcmin kiçildilməsi. Yəni, yenə də həmən xanımlar əməliyyata müraciət edirlər. Amma indi daha balaca, kiçik ölçülərin tələbi ilə. Ona görə bu mövcud vəziyyət və yaşımız bəli, biraz ədəbə bağlıdır yəqin ki. Kobud tikişlər çox aktual məsələdir. Çünki bəzən əməliyyat çox uğurlu olur. Amma kobud tikiş və ya kiloid deyirlər də düzdür. Kiloid çapıqlar var, bütün əməliyyatı məhv eləyir. Bəli. Mən bilirəm ki, sizin tikişləriniz çox gözəldir. Ümumiyyətlə görünmür. Mən görmüşəm, bir müddət sonra tamamilə yox olur. Bunu çox səmimi deyirəm və Günəş xanım, biz onu məhz gözəl tikişlərlə tanımışıq. Bunu da istədim ki, buradan biləsiniz. Çox təşəkkür edirəm. Ümumiyyətlə, istəyər estetik cərrahiyyədə və yaxud da digər bütün cərrahiyyələrdə əgər yara yerində çapıq izləri görünən qalırsa və bu illah da ki, paltar altında qalmayan bir nahiyədirsə, əlbəttə ki, bütün xanımları, bütün pasiyentləri ən çox narahat edən odur. Mən məsəl üçün cərrahlar tanıyıram ki, sizin o dediyiniz suala gətirəm sözümü ki, ola bilər ki, onun üçün önəmli əsas əməliyyat stolunda verdiyi formadır. Məsəl üçün, çox incə bel, çox gözəl görünüşdə bir sinə, amma çapıq izi o qədər də ona önəmli deyil. Mən tam əksinə olan düşüncədəyəm. Mənə görə çapıq izi də əməliyyatın nəticəsi qədər vacibdir. Çünki yolun sonunda bir müddət keçəndən, uzun müddət keçəndən sonra pasiyentlərimizdə bizim ona verdiyimiz formada istər-istəməz dəyişikliklər olur. Pasiyent çəki mütləq ala bilir, əməliyyatdan sonra doğuş edə bilər və yaxud da yəni nəsə baş verir ki, illər keçdikcə tutaq ki, hansısa bir sarkmalar, sallanmalar olur. Bu mütləqdir. Yaşartdıqca dərinin kollageni azalır, ifrazı dəridə dəri keyfiyyəti biraz gedir deyə. Yəni verdiyimiz o gərmə əməliyyatlarında o gərgin formalar azala bilir. Yəni pasiyent əməliyyatın tutaq ki, təzə vaxtlarında çox bəyənirdisə formanı, ola bilər ki, onun bir neçə il sonra o nəticəni o görmür. Burada onu xilas eləyən düşüncə olaraq həmən əməliyyatın izidir. Yəni pasiyent mənə görə düşünməməlidir ki,
əməliyyatı 5 il, 10 il bundan öncə eləmişdim. İndi formam o deyil, qazandığım bu qalın çapıqdır. Və yaxud da belə deyə bilər. Yaxşı ki, heç izi qalmayıb. Formam itsə də belə, kökəldim, həmin forma itdi. Amma nə yaxşı da ki, heç olmasa izi qalmayıb. Bu mənim ən çox düşündüyümdür. Düşünürəm ki, illər sonra pasient xanım güzgünün qabağında düşünürsə ki, kökəldim, yaşım artdı, biraz tutaq ki, bu daha biraz sallanma oldu, daha boşaldı və ya kökəldim. Amma izi yoxdur, heç bilinmir. Düşünürəm ki, bu bir cərrah üçün uğurdur. Əksinəsi də olanda ki, formamda itdi, qazandığım böyük bir çapıq oldu və bu da uğursuzluqdur. Burada onu qeyd eləmək istəyirəm ki, əməliyyat sonrası qoyduğumuz bütün tikişlərdən sonra qalan çapıqların nə dərəcədə qabarıq olub olmaması təkcə bizdən asılı deyil. Yəni genetik olaraq burada kelloidə meyilli, hipertrofik çapığa meyilli dərilər var ki, düzdür, onların üstündə daha həssas, daha fərqli işləyib onların olmasını daha da az eləyə bilirik. Amma yenə də hər dəri eyni çapıq saxlamır. Doktor, bir təkrari əməliyyat çətindir, yoxsa ilkini eləmək? Əlbəttə ki, təkrari əməliyyat. Ona görə də həmişə pasientlərlə belə bir səmimi söhbətimiz olur. Mən həmişə deyirəm ki, biri var gələndə özünüzlə bir 3 metr, 4 metr təzə parça gətirəsiz. Biri var gələndə evdən bir dənə paltar gətirəsiz. Deyəsiz ki, doktor, mənim bu paltarımın formasını dəyiş, mənə digər paltarı tik və yaxud da bir 3-4 metr parçadan istədiyiniz forma. Sizcə dərzi hansını rahat eləyər? Əlbəttə ki, təmiz, təzədən. Bizə də həmən söhbətdir. Yəni, həmin məsələdir. Birinci əməliyyatlar daha asandır. Dərinin verdiyi reaksiyalar, tikişə, sapa daha gözəl olur. Amma rekonstruktiv əməliyyatlar həm əməliyyat stolunda uzun müddətli işlərimiz olur, həm bizim bəzi məhdudiyyətlərimiz olur. Olur ki, məsəl üçün əməliyyat xəstə sənə qədər qarın gərmə əməliyyatı olunub, məsəl üçün. Və ya o razı deyil əməliyyatından və yaxud da nəsə baş verib əməliyyat nəticəsi pozulub. Təkrar onu əməliyyat eləyən zaman toxuma olmur gələn vaxtı ki, tikişləri normal qoyasan və yaxud da yəni, artıq həmən nahiyədə liposuksiya icra olunub, dəri altı nahiyə boşdur, ora təkrar icra etmək mümkün deyil, qidalanma pozulmağı bizi qorxuza bilir. Yəni, əlbəttə ki, ikincil əməliyyatlar çox həssas, çətin və diqqət cəlb edən əməliyyatlardır. Doktor, bəs uğursuz cərrahi əməliyyatlar zamanı birinci addımınız nə olur? Bu, yəni, qarşılaşdığımız, tutaq ki, digər həkimin, cərrahın uğursuz əməliyyatları. Bəli, bir uğursuz əməliyyatla gəlib xanım, məsələn, tamamilə kökündən yanlış əməliyyat olunub. Nə tövsiyə edirsiniz? Qaçırsınızmı o tip xəstələrdən, yoxsa düzəltməyə? Bilirsiniz, mən sizə belə deyim də, uğursuz əməliyyat, biz artıq pasiyenti görən kimi bu əməliyyat nəyə görə uğursuz olub, onu bilməliyik. Bayaq dediyim ilk verilişimizin önündəki sözə gətirəcəm. Böyük ehtimal ki, əməliyyat uğursuzdursa, düzgün seçim olunmayıb. Ya xanımın əməliyyatı düzgün seçilməyib, ya da vaxtında icra olunmayıb, ya artıq çəkidəmi. Düzdür, burada cərrahın səriştəsindən də çox şey asılıdır. Yəni, o tərəfinə mən istəmirəm toxunmaq, amma pasiyentə baxanda niyə uğursuz əməliyyat olunub, onu biz həmin dəqiqə bilirik. Və həmin anda düşünməliyik ki, biz yenə həmin vəziyyətdəyik, yenə bugün əməliyyat olunsa, yenə uğursuz nəticə olacaq və orada qərar düzgün verilməlidir. Pasiyentə bunun hamısı ətraflı danışılmalıdır. Bəzən olur ki, uğursuz əməliyyat olunan bir xanım elə bir adamı görüb gəlir ki, həmən xanım birincili əməliyyatın nəticəsini ona göstərib və çox gözəldir bu dəqiqə onun vəziyyəti. O deyir ki, mən də elə nəticə istəyirəm, amma onda həmən nəticə alınmayacaq. Ən düzgün yol həmin gün onu ona bildirməkdir və neçə faiz nəticə alacaq, onu ona təkidlə deməkdir. Ondan sonra işlər daha asan olur. Ondan sonra o əməliyyatdan sonra bir daha o
yəni psixoloji sarsıntı keçirtmir. Uğursuz əməliyyatlar bu gün də var, bundan sonra da olacaq. Həmişə olub, istər bizim estetik cərrahiyyədə, istər daxili orqanların cərrahiyyəsində, bütün ümumi cərrahiyyədə, ümumiyyətlə bütün cərrahiyyədə bu və ya digər səbəbdən uğursuz nəticələr olur və bizim həm də işimiz kolleqalarla bir-birimizə kömək etmək, bərpa etmək, bir-birimizin qəlbinə və xətrinə dəyməyərək pasientlərimizi razı salmaq. Amma siz o kolleqalarla onu düzəltməyə çalışırkən elə o uğursuz əməliyyatların səbəbkarı da sizin kolleqalar olur. Bəli. Doktor, səmimi deyin, heç uğursuz əməliyyatınız olub? Ola bilər ki, uğursuz gənc əməliyyatım, bəli, deyim o nədir? Uğursuz əməliyyatlarımız, yəni mən nəyi uğursuz hesab edirəm? Mənim üçün ümumiyyətlə əməliyyatın 24-48 saatından sonra böyük məsəl üçün əməliyyatlarda, abdominoplastika bir cərrah üçün ümumiyyətlə ən sevindirici hal, ən azdan danışıram da, yəni ən az uğursuzluqlardan danışıram, böyüklərdən yox. Yaranın birincili sağalmalıdır. Bizdə yaralar iki cür sağalır, birincili və ikincili. Əgər yara yeri birincili sağalırsa, bu əməliyyatın mənim üçün ən sevindirici, ən gözəl... Birincili nə deməkdir? Yəni, bugün əməliyyat olunub, artıq 48 saatdan sonra həmən yaralar tam qida alırlar. Yəni həmən dəqiqədən, həmən saatdan, həmən dəqiqədən yara yeri sağalmağa başlayır və biz 48 saat sonra sarğımızda orada heç bir problem görmürük. Biz onu, yəni heç bir sərhəd, heç bir nekrotik toxuma, heç bir qidalanma pozğunu görmürük. Bu o deməkdir ki, bu yara birincili sağalacaq. Burada heç bir hissəvi açılma, gələcəkdə həmən yerdə çapıq toxuması və yaxud həmən çapıq toxumasının növbəti dəfə korreksiyası olmayacaq. Bu mənim üçün ən sevindiricidir. Amma çox təəssüf ki, biz bunlarla tez-tez rastlaşırıq. Bunun ən balacasından, biraz daha böyüyündən. Çünki əməliyyat sahəsi geniş olur. Demək olar ki, bədənin çevrəsinin yarısından çoxunda kəsik aparırıq və bəzən olur ki, biz bunu digər bir əməliyyatla birləşdiririk. Bilirsiniz, siz liposuksiya əməliyyatları ilə burada çox az istifadə edirik. Hansısa bir nahiyyə forma verəndə, incəldəndə, sonda yara sağalan zaman kiçik bir 1 sm, 2 sm ölçüdə hissədə ikincili sağalma başlayır. İkinci sağalma nədir? Yara ilk öncə açılır, daha sonra qapanır. Yəni, ümumiyyətlə bədəndə qapanmayan yara mümkün deyil ki, olmasın. Amma onun vaxtı həm bizi, həm pasiyenti biraz üzür. Ona görə də bu uğursuz sayılırsa, əlbəttə ki, mənim üçün də və dünyada olan bütün cərrahlar üçün də heç bir cərrah deyə bilməz ki, mən bu halla heç qarşılaşmıram. Bunun üçün onu deyə bilərəm ki, onda o cərrah fəaliyyətini yerinə yetirmir. Başqa hal yoxdur. Yəni, bütün cərrahlar üçün bu var və mən də rastlaşıram və onu da uğursuz hesab edirəm özüm üçün. Təşəkkürlər. Bəs bugün müraciət edən pasiyentlər arasında ən çox hansı əməliyyatlar istəyirlər? Yəni, bugün dəbidə nədir? Bu balaca ölçülərdən savayı onu artıq bildik. Bugün həmişəki kimi dəbidə xanımların ana olandan sonra ön qarın divarı ən çox rastlaşdığımız ön qarın divarının sallanması, qarın ön divar əzələlərinin boşalması, aralanması, xanımlar artıq onların hamısının adını əzbər bilirlər. Axət yırtığı, diastazım var, doktor yoxsa yoxdur, onu necə bərpa edəcəksiniz, nə qədər bərk olacaq, nə vaxt bir də tutaq ki, təkrar əməliyyata ehtiyac olacaq, olmayacaq, orada yırtığım var, mənə belədir. Yəni, bu ən çox icra etdiyimiz, ən çox rastlaşdığımız hallardır və mən bir cərrah kimi düşünürəm ki, ana olmuş bir xanım, yəni 2-3 övlad dünyaya gətirmiş bir xanım, əgər ön qarın divarında olmayan və ana olandan sonra, çəki artıb azalandan sonra olan bu problemləri aradan qaldırmağımız mütləqdir. Yəni, bu onların haqqıdır və biz də onu gözəl yerinə yetirməliyik. Bura ön qarın divarında çatlar, boşluq, dəri sallanmaları hamısı aiddir. Daha çox buna görə mi? Bəli. Mən elə bilirdim burun və ya sinə. O da, yəni bugün Azərbaycanda bilirsə bizdə burun problemləri, amma bunu lorlar, rinoplastikanı icra edən həkimlər daha yaxşı aydın də bu sizin sualınıza cavab verə bilərlər. Mən icra etmirəm deyə burasına toxunmadım. Bəs estetik cərrahiyyədə ən çətin nahiyyə hansıdır? Nahiyyə? Bəli.
Mənə görə cərrah hansı əməliyyat daha çox eləyir, hansını daha çox sevir icra etməyi, onun üçün ən asanı odur. Hansı əməliyyatı etməyi sevmir, ona görə o çətin əməliyyat sayılır. Onda sualımı belə verəcəm ki, sizin üçün ən asan hansıdır, ən çətin hansıdır? Mən məsəl üçün burun əməliyyatları icra etmirəm. Mənim üçün çox çətindir. Məsəl üçün o əməliyyat mənə çətin sayılırdı. Bacarmıram, icra etmirəm. Düşünürəm ki, ən çətin əməliyyatlar üzdə icra olunan əməliyyatlardır. Mən cərrah kimi elə düşünürəm. Niyə? Ona görə ki, üzdə əməliyyatda hər hansısa bir ağırlaşma varsa, onun reabilitasiya dövründə həmən xəstələr daha psixoloji daha çətin keçirir. Çünki bu üzdədir, daha rahat görünür. Məsələn, bədəndə hansısa bir ağırlaşma olursa, biz onu daha rahat xəstənin həm də örtülür. Onun sarğısı da çox rahat olur, müalicəsi də çox rahat olur xəstə üçün. Amma düşünürəm ki, üz əməliyyatları daha çətin, daha diqqət cəlb edən, pasiyentin seçilməsi daha çox tələb edən cərrahi əməliyyatlardan. Bəs bunların içində ən ağrılı hansıdır? Yəni biri var çox rahat keçən. Ümumiyyətlə xəstələrin özlərinin dediyinə görə biz bir-birlərindən fərqləndiririk. Mən belə qənaətə gəlmişəm ki, ən çətin əməliyyatlar gərmə əməliyyatlardır. Onlar əzələ gərəndə onlar bəli daha çox ağrı hiss eləyirlər. Liposuksiya əməliyyatları həcmli liposuksiya icra olunursa, o da daha ağrılı olur. Hansı kiloda liposuksiya əməliyyatı tövsiyə olunur? Bax, sizin bu sualınıza mən qəti belə cavab verəcəm. Hansı kiloda yox, liposuksiya əməliyyatı olan formanı, xanımı incidən formanı korreksiya eləməkdən ötürüdür. Yəni, bu bir mənalı belədir. Liposuksiya arıqlamaqdan ötürü deyil. Yəni, liposuksiya əməliyyatı ilə pasiyenti arıqlatmaq olmaz. Yəni, mən tutaq ki, 100 kiloyam, gedim hansısa cərrah məndən nə qədər litr həcmdə yağ çəksin və mən arıqlayım. Qəti sürətdə bu əməliyyatın nəticəsi də olmur və bu çox riskli əməliyyat sayılır. Mən elə düşünürəm. Liposuksiya ilə icra eləmək olar. Pasiyentin məsəl üçün daha gözəl qıvrımlarını göstərməyə, belə əzələ effekti vermək olar, belini biraz incəltmək olar və yaxud pasiyent arıqdır, amma bizdə məsəl üçün xanımlarda bəlli nahiyələr var ki, nə qədər arıqlayırlar, oradan yağ getmir. Buxaq nahiyəsində, bazunun yan bayır səthində, bud içində, diz içində görüntünü düzgün konturu pozan yağlar toplusu olur. Liposuksiya həmən yağları götürməkdən ötürü çox məsləhətdir və düzgündür. Çox az miqdarda yağ alıb həmən hissəni düzgün formaya gətirmək olar. Pasiyentin belini incəltmək olar, qolunu daha həcmini azaltmaq olar. Yəni, hansı çəkidə liposuksiya etmək olar? Məncə, ümumiyyətlə, çəkinin buna bir aidiyyatı olmamalıdır. Doktor, düzdür, siz vurğuluyursunuz ki, siz çox istifadə etmirsiniz yəni onu, amma bir cərrah kimi fikriniz maraqlıdır. Eşitdiyimə görə liposuksiya olunan nahiyyə daha çox piy toplayır. Bu nə qədər real və yaxud da mifdir? Mən belə cavab verəcəm, onu düzgün deyirsiniz. Həcmli liposuksiyaların bir cərrah kimi heç tərəfdarı deyiləm və bugün də istifadə edirəm. Yalnızca çox az nahiyələrdə, yəni digər əməliyyatlarımızla, ən çox da abdominoplastik əməliyyatlarında çox az həcmdə konturları düzgün verməkdən ötürü. Ancaq cərrah kimi söz fikrimi deyəcəm. Liposuksiya olunan nahiyənin yox, digər nahiyələrin pasiyent əməliyyatdan bir müddət sonra kökələn zaman yağ alması düzdür, mütləqdir, başqa cür ola bilməz. Yəni, tutaq ki, dəri altında hansısa qalınlıqda bir yağ, piy toxuması var. Biz bəlli bir nahiyədən onu almışıq, amma digər nahiyədə o yağlar qalıb. Sabah xəstə 5-6 kilonun, 10 kilonun üstündə kökələndə bu yağlar hardasa şişməlidir. Yəni, yağ hüceyrəsi biz kökələn zaman yeni yağ hüceyrəsi əmələ gəlmir. Bədəndə olan mövcud yağ hüceyrələri həcmlərini artırırlar. Pasiyentimiz əməliyyatdan sonra kökələndə, tutaq ki, 2 nahiyədən birində yağ yox, hüceyrəsi yoxdur və kökəlmək digərinin boynuna düşür.
o indiyə qədər əməliyyata qədər 50% kökələcəkdisə, bu dəfə hər iki nahiyənin hesabına kökəlir. Hər iki nahiyənin yerinə kökəlir. Həm ön qarın divarında kökəlmə olacaq. Yəni o hansı ki, tutaq ki, biz niyə kökəlirik? Karbohidrat çoxalanda, yağ çoxalanda, yəni həmən yağ hüceyrəsi şişməlidirsə, bu dəfə gedənlərin də yerinə şişir deyə, bəli, əməliyyat olunmayan nahiyələr daha çox kökəlir. Yəni başqa cür mümkün deyil. Ona görə də əməliyyatdan sonra həmin əməliyyatı icra edən cərrahın məncə yəni birbaşa yadında qalmalıdır, həmişə vurğulamalıdır ki, bu əməliyyatlardan sonra pasiyentlər 5 kilonun üstündə çəki almasınlar. Yəni əgər xəstə çox kökələcəksə, hardansa kökəlməlidir. Əməliyyat olunmayan nahiyələr daha çox kökələcək və yaxud da əməliyyat zamanı həmən xəstənin hansı nahiyəsinə yağ köçürülübsə, demək ki, orada həmən yağ toxumasının həcmi artıb, pasiyent kökələndə o da bədəninə kökəlməyə başlayacaq həmən yer. Ona görə də pasiyentlər əməliyyatda, ümumiyyətlə bütün əməliyyatlarda Türkan xanım, istər abdominal plastikalarda, istər sinə əməliyyatlarında, bütün əməliyyatlarda pasiyentin əməliyyatdan sonra kökəlməyi hər tərəfli bizə mane olur. Biraz da istərdim implantlardan danışaq. Xüsusilə sinə implantı təbii ki. Daha çox hansı ölçülərə üstünlük verilir? İndi bugün xanımlar çox arzulayırlar kiçik həcmli, daha dik forma verən implantları və bugün dünyada artıq belə bir implantlar var ki, onlar ömürlük implantlar sayılır. Bunların yəni əzələ altına yerləşdirdikdən sonra heç bir halda dəyişməyimiz illər sonra gərək olmur və çox tez-tez istifadə etdiyimiz, yəni icra etdiyimiz əməliyyatlardır. Bəs bir implantın əgər o ömürlük deyilsə, müddəti nə qədərdir ki? Çox uzun müddət bundan qabaq istifadə olunan implantlar var idi ki, tutaq ki, həmən implantların firmaları, onları, yəni biz kimlərdən ki alırdıq, onlar 10-15 ilin üstündə ümumiyyətlə implantı olan xanım müayinə olunmalıdır. İmplantı olan da olmayan da, yəni siz bilirsiniz ki, indi artıq belə bir protokollarla işləyirik ki, bütün xanımlar süd vəzi, söhbət süd vəzindən gedir də, süd vəzini 6 aydan bir ildə bir dəfə yaşa uyğun orada müayinələrin yaş faktorları var. Məsəl üçün 35 yaşına qədər ultrasəs müayinəsi kifayət edə bilər, 35 yaşının üstündə mammoqrafiyalar kifayət edə bilər. Onu indi öz mütəxəssisləri siz dəvət eləyəcəksiniz, inşallah daha aydın danışacaqlar o haqda. Yəni bəlli gərəkli müayinələrdən istər implant olsun, istər olmasın keçməlidirlər. Mən həmişə deyirəm ki, ya cismin varsa sən biraz daha tez müayinə oluna bilərsən, pasiyentə belə deyirəm. Amma biz o implantları əzələ altına yerləşdiririk, heç ağırlaşmasını görmürük. Yəni və çox tez-tez də icra etdiyimiz, yenə deyirəm, əməliyyatlardandır və nəticəsi xanımları xoşbəxt edən əməliyyatlardan biridir. Elə düşünürəm, bəli. Bəs hansı əməliyyatın bərpa dövrü daha çətin olur? Pasiyentdə bir neçə əməliyyat icra olunubsa, ümumiyyətlə reabilitasiya dövrü çətin, biraz daha uzun keçir. Adətən belə olur. Yəni bir neçə əməliyyat icra olunubsa, biraz bərpa dövrü daha çətin olur. Məsəl üçün mənə görə biz ən çox eləyirik mədə kiçiltmədən sonra aşırı çəki itirmiş xanımların əməliyyatlarını mən çox bəli icra edirəm. Dəri sallanması istəyər qolda, istəyər budda, istəyər ön qarın divarında. Bu xanımlar çox çəki alırlar, o da mikroelementlərin də getməsi izlənilir, qanın dəyərlərinin də aşağı olur həmən xanımlarda. Onların da reabilitasiya dövrü digərlərinə nisbətən daha çətin olur. Yəni biraz desək, o xəstələr daha zəif olurlar. Bu estetik cərrahiyyə həmişə nədənsə xanımlara şamil olunub. Amma mənə maraqlıdır ki, heç kişi pasiyentlər olur. Olursa nə üçün müraciət edirlər? Kişi pasiyentlər, yəni cərrahlar, mən məsəl üçün çox icra etmirəm, amma bilirəm və görürəm, tanıyıram icra edən cərrahları da, pasiyentləri də. Ən çox
kişilərin maraq verdiyi ön qarın divarında liposuksiya ilə əzələ effekti yaratmaq kimi bir əməliyyatımız var. Onlara o çox yəni maraq verir. Bəzən olur ki, kəmər üstü bölgələri kişilərin çox kobud, yağlı, aşırı yağ toxumalı olur. Onlar arıqlasalar da həmin bölgədən yağ getmir. Oranın korreksiyasında istifadə edirlər, arzular o əməliyyatları. Bir də bilirsiniz də burun əməliyyatlarından çox istifadə edir bu gün. Yəni çox müraciət edirlər kişilər. Kişilər də, qadınlar da bərabər sayda məncə müraciət edirlər. Verilişimizin sonuna çatırıq doktor və belə bir sualım var ki, sizə bu işdə ən çox motivasiya verən, sizi ilhamlandıran kimdir və ya nədir? Mənə bu işdə ən çox motivasiya verən pasiyentin əməliyyatdan bir neçə sutka sonra, əməliyyatdan biraz uzun müddət sonra. Çünki o periodda onlar canları ağrıyır, bəzi peşmançılıqlar keçirdirlər. Sonda xoşbəxt olmaları mənə çox motivasiya verir. Növbəti əməliyyatlarda inanın ki, yorulmuruq, daha həvəslə çalışırıq. Yenə deyirəm, pasiyent xoşbəxtdirsə, biz ondan 10 qat daha xoşbəxt oluruq. Bütün cərrahların adına bunu deyə bilərəm. Və mən də onda arzulayıram ki, siz hər zaman xoşbəxt olasınız. Çox sağ olun. Çünki siz xoşbəxtsinizsə, demək pasiyent də xoşbəxtdir. Pasiyent xoşbəxtsə, demək həkim də xoşbəxtdir. Çox sağ olun. Çox sağ olun, siz sağ olun. Ümid edirəm ki, yalnız gözəllik üçün müraciət eləsinlər sizə. Amin. Heç kimin canında bir narahatlıq olmasın və bütün əməliyyatlar həmişə xoş və gözəl keçsin. Çox sağ olun, sağ olun.